yaxşı olanlar var, Allah selamat eləsin, ölənləri də Allah rəhmət eləsin, şəhid oldular. İndi bizim işimizdə məsələn Elişən gəldi bura atası ilə, qardaşları da buradadır, Allah selamat eləsin. Böyük hünər göstərdilər, iştirak elədilər və tədris cəmaatından da dönmədilər, dayananlar oldu. El adamlar oldu ki, mən onları görəndə elə belə baxdım. Düşmən qabağından qaçmağın özü lap alçaqlıqda dayanmaq deməkdir. İstəyir dini qanunda, istəyir ki, elə dövləti qanunda. İnsan öz vətənini qorumaqdan böyük bir yüksək yeri yoxdur. Şəhid olar, eybi yoxdur. Şəhidə Allah da yer verib, bəndə də yer verir. Qaçmaq, tühel həyata düşmək özünü və cəmaatını bədbaxt edir. Sadıq əmi, üzr istəyirəm, söz sözü çəkərdim. Gəldiyi yerdə çox adam vardı. Nə üçün Elişən gəldi? 1000 dənə Elişənlər vardı. Qoy 5 dənə Elişən də gələydi, ayrısı da gələydi. Bunun özü oradan bura gəlmək böyük haqqı saldı. Elə belə düşünmək lazım deyil ki, məsələn, gəlib Elişən. Elişən Gəncədən gəlib bura. Və mənim evimdəki durub getmir axı. İndi ona görə o böyük qiymətli haqqı saldı ki, o boyda iş, sən durub gələsən oradan bura, sədə rəhim müdafiə elə bir bu qeyrətdə olandı. Bunun qeyrətinə heç şübhə yoxdur. Bəli. Bunun danışığı yoxdur. Ondan sonra bizim öz yerlərimiz, Naxçıvanlar, Ordubadlılar, Nuraşınlılar iştirak elədilər. Mənim evim də dağın dibində idi. Belə açıq həyatda elə belə qərəmi güllə yağırdı, az idi məsafə, hava yolu bəlkə də bir 300 metr yox idi. Vururdular qərəmi. Naxçıvanlı da vardı, Nuraşından da vardı, Ordubaddan da vardı, qıraq yerdən də vardı. Bunlar var, öz oblastımız da düz, yaxındı bu adam. Amma Gəncədən gəlmək başqa şeydir tamamilə. Bax, sizin tamamilə başqa şeydir. Döyülməsi nə vaxtdan səngiməyə başladı? Bəli. Sizin evinizin o güllə yağışları ilə döyülməsi deyirəm nə vaxtdan səngiməyə başladı? O döyüşlərdən xatirinizdə qalanı var? Döyüşlərdən belədir ki, döyüşlər oldu, nə qədər burada silahlar işləndi, onların tərəfindən, ermənilər tərəfindən. Nə oldusa burdan, burdan dərbənmədik. Allah Afiyyəddindir, rəhmət eləsin. Afiyyəddin, Afiyyəddin bir kişi kimi qabaqda dayandı. Onun böyük əməyi var haqq hesabda. Çox köməkli elədi bizə hər sahədə. Elə onun işimizə gəlməyi böyük haqq hesabdı. Sonra da ki, xırda-xırda yenə vırıldılar, baxdılar, əhəmiyyəti yoxdur. Azərbaycanda bəzi bu satqınları gəldi bura, kəndi qaçırsınlar, versinlər. Onların fikirləri oydu. Məsələn, heç bir şey nə mənası var ki insanların, insan bir adamın qeyrəti olmasa, qeyrəti olmayandan sonra istəyir padişah olsun, əhəmiyyəti nədir? Məna yoxdur.